Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizlə mən siyasi bloger Orxan Ağayevdir. Bugünləri sizə Brilliant Dadaşov haqqında danışacağım. Xahiş edirəm bu videonu bəyənin və paylaşın, gedib ünvanına çatsın. Bilirəm, onsuz da ünvanlarına çatır, bunların şəxsiyyəti qeyrətləri yoxdur ki, nəsə bir çıxıb söz deyələr. Məsələ belədir. Sevinç Osman qızıya qarşı Brilliant Dadaşova belə bir ifadə işlədib ki, mən onun başını qopardım və ətini didərdim. Brilliant Dadaşova, sən bu vaxta kimi çox başlayıbmısan. Həqiqətən. Hacı Məmmədovla Qusarda çıxdığın oyunlardan xəbərimiz var. Allah şükür Paşazadə ilə çıxdığın oyunlardan xəbərimiz var. Biz bilirik ki, sən kimsən. Sən əxlaqsız bir qadınsan. Sən əxlaq yiyəsi görməmsən. Sən ailə tərbiyəsi görməmsən ki, sən gəlib günlər Azərbaycanın şəhid qızına bu kəlmələri işlədirsən. Çünki, bəli, səni vadar eləyirlər. Səni Azərbaycan hökuməti iqrüşk edir və turrol kimi salıb ortaya. Əxlaqın olmayan bir qadınsan sən. Bəli, ağıllı ol, Brilliant Dadaşova. Keçmişini unutma ki, sən kimsən? Sən kim olmuşsan ki, gəlib büyümləri kimisə təhqir edirsən? Sənin başın üçün deyir Brilliant Dadaşova. Elə eləmə ki, bütün zibilləri vaçaq dökək ortaya. Və sən xalq artisti ola-ola bir dənə xalqa yaxşılığını deməyib. Sən ancaq bu rejimin tulası ola bilərsən. İlham Əliyevin, Mehriban Əliyevanın yaltağı ola bilərsən. Sən xalq artisti yox. Sən ancaq tualet böcəyi ola bilərsən. Aydındır mı sənə? Get indi ağıllı ol.